Adi ağac parçasının yonularaq musiqi alətinə çevrilməsi olduqca maraqlı bir prosesdir. Əməkdar verilişinin bu sayında sizə xalq çalğı alətlərimizdən biri tarın hazırlanma prosesini təqdim edəcəyik. Fərahim Abdullayev 40 ildən artıqdır ki, bu işlə məşğuldur. Usta 1958-ci ildə Azərbaycanın Cənub Mirvarisi sayılan Lənkəran şəhərində musiqiçi ailəsində dünyaya göz açıb. Musiqi sənəti üzrə təhsil almasa da, kiçik yaşlarından bu sahəyə marağı olub. Salam aleyküm Fərahim. Ay salam aleyküm, xoş gəlmisiniz. Necəsiz? Çox sağ olun. Bilir ki, siz Lənkəran rayonunda sayılıb seçilən musiqi alətləri hazırlayan bir sənətkarsınız. İstədik ki, elə verilişimizin qəhrəmanı bu dəfə siz olasınız. Çox gözəl. Sizə bugün təsadüfən şagird lazım deyil ki? Hökuman lazımdır. Yaxşı, siz elə bugün gəlmişsiniz bura. Çox gözəl alındı işimizdə, yəni üst-üstə düşdü. İfaçının yaşından və təcrübəsindən asılı olaraq tarlar iki kateqoriyaya bölünür. Usta tarı və məktəbli tarı. Bu musiqi aləti əsasən tut ağacından hazırlanır. Məktəbli tarı üçün isə qarağac və digər ağac növlərindən də istifadə etmək olar. Alətin qol adlanan hissəsi üçün material yaxşı olar ki, qoz ağacından seçilsin. Çünki digər ağacdan istifadə olunanda iş keyfiyyətli alınmır, həm də tar yaxşı səslənmir. Qoz ağacı həm çox möhkəm ağacdır, həm də onun keyfiyyətinə görədir. Çox belə şəffaf ağacdır, onun səsində də hər bir, necə deyim, həm görkəmində, həm də onun səsində də çox tapot edir. Çox qəşəngdir. Vat qəşəng. İndi biz hansı işi görəcəyik? Biz indi başlayırıq tarın için qazmağa. Tarın çanaq hissəsini oyarkən diqqətli olmaq mühüm şərtlərdəndir. Bu hissə fasilələrlə oyulmalıdır ki, çatlamasın. Çanağın hündürlüyü 16 mm, eni isə 185 mm olmalıdır. İndi biz yavaş yavaş bunu işləyək. Buyurun. Ay usta. Ay bəli. Bu günlər sizin şagirdinizəm, ona görə də mən də istəyirəm, mənim bir köməyim dəysin sizə. Mən də istəyirəm o tarın içərisi necə yonulur, necə açılır, bir mənim də əlimə o alət dəysin. Buyurun. Bacaraz, mənə bugün şagird lazımdır. Görüm, hələ bacaracaqsınız ya yox. Yəqin ki, bu əmək haqqıma təsir edə biləcək. Hə, necə? Bu əlindən, sol əlindən tut bu instrumenti, bununla da bu. Çəkisini tut, yavaş-yavaş, vur yavaş-yavaş. Ümumiyyətlə, bunu necə vurmaq lazımdır? Yavaş-yavaş vurmazsın, bəlkə də vurmaq olmaz. Bəlkə vurdun, çat verə bilər, sına bilər. Yəni, onun ki, kuruqunu almaq üçün elə vurasan ki, qoy uzanasına çat verməsin. Çanağın daxili yonulandan sonra üst hissəsi hamarlanır ki, ifa zamanı alət əldə narahatçılıq yaratmasın. Bunun için deməli, ağacı içini yonandan sonra üstünün başlayırsan hamarlamağa, dəndə ilə hamarlayırsan, ondan sonra bunu qalan qol hissəsini başlayırsan hazırlamağa, qol hissəsi hazırlanandan sonra kəlli hissəsini hazırlayırsan. Bunlar tam hazırlanandan sonra, tam şülfok olandan sonra buna üst pərdəsini çəksən. Yani indi də başlayacağım buna yonmağa, yani üstünü hamarlamağa, kuruğun. Onu kuruq səviyyəyə gətirmək lazımdır hissələrin ki. Formaya salmaq. Formaya salmaq üçün, bəli. Belə bir hissələrdir. Fərahim usta iş prosesində müxtəlif alətlərdən istifadə edir. Onlar arasında balta, mişar və fərqli iskənələr var. Hər alətin iş prosesində öz funksiyası var. İş prosesində əvvəl baltadan tutmuş cürbəzi alətlər var. Bunu hamısı sizə görsədərim indi. Birinci, məsəl üçün, ağacı yonandan, məsəl üçün, ona balta lazımdır. Baltalı formaya salsan. Bəlkə ağacı yekədir? Onu mişarlamalısan, mişarla, balta ilə doğruysan, formaya salandan sonra bu cür iskənələr var bizdə. Məsələn, bunları biz cətirmişik, məsəl üçün. Bax, belə bir şeydir. Onunla başlayırsan onun için qazmağa. Bax, belə bir iskənə də alırıq biz bunları. Bununla lazımı kuruq olan yerlərin, bununla işləyirsən. Sonra bu rəndədir. Bunun üstünü hamarlamaq üçün. Üstün hamarlayırsan, cürbəcür formaya salmaq üçün. Axırda da bu rəşbil deyilən bir alətdir. Bununla da bunun içinin
bu forma, əsas ki, bu formalar var, onun səsinin dəqiqliyini almaq üçün bununla onun içinin kuruğun, içinin düzlüyün bəzi yerlərin başlayıcıdan qıraqlarını hamarlamağa var. Belə bir alətlər işlənir. Ayfər Rahim Usta, tarın keyfiyyətli hazırlandığını necə müəyyən etmək olar? Yəqin ki, onun da öz üsulları var. Deyin, biz də bilək. Uşaq birinci sinifə qoysansa əgər, birinci sinifə gedəcək musiqiyə, onun üçün ucuz, məlumdur ki, ucuzunu almalısın. Yəni, qiyməti nasıl olmaq, nə olur da hər cür qiyməti olur. Onun üçün olur, məsəl üçün, qarağacdan, narad ağacından, sasna ağacından, eləncək qızıl göz ağacından olur. Ola bilinir ki, həm də balaca olur. Birinci sinif üçün balaca olur. Ustanın işi rəvan gedir, amma hər gözəlin bir eyib olduğu kimi Fərahim bəyin də işində bir maniyə var ki, o da xam material məsələsidir. Tutaq ağacı iki bölünməlidir. Özəyi var ortada, özəyi çıxmalıdır deyə onun orta hissəsi, qıraq hissəsindən tarı bu səviyyəyə gətirib çıxadırsa. Onun çətinlikləri çoxdur. Bir çətinliyimiz olsa, çətinliklə necə deyil, olsa da biz bu ağacı əldə edirik, tapırıq materialı. Biz işləyirik, əlimizdən gələni, bacardığımızı bu öz, necə deyirlər, bunun tələbkar olan insanlarımıza çatdırırıq. Tarın qol hissəsi hazırlanarkən, əgər usta kiçik bir səhv etsə, o zaman zəhməti boşa gedəcək və yenidən işləməli olacaq. Kəsib bu səviyyəyə saladından sonra bunun da dərinliyi haradasa 1-2 santa qədər olmalıdır. Dərinliyi düzgün olmalıdır, qabaq hissə ilə arxı hissə. Düzgün olmalıdır ki, tarın qolu məsələ sağlananda buna qoy əyri qalmasın, ya və yaxud da yuxarı qalmasın, ya bunlar düpbədüz olmalıdır. Məsələn, aşağı olsa, bu sim yapışacaq bunun qoluna səs alınmayacaq, səs verilməyəcək. Və yaxud da yuxarı qalxsa, o tamam düzgün kökü düz verilməyəcək. Açıb göstərək tamaşaçılarımıza da. Söhbət bu hissədən gedir. Bəli, qol hissəsi. Qol hissəsi, bax bu çanağa yerləşir, eləncəli. Ondan sonra onun düzlüyünü dəqiq alandan sonra bunu kireyləyib sığıza məngənədə qalır, bir gün qalıb qurmalıdır. Hazır olan çanağın üzərinə mal ürəyinin pərdəsi çəkilir. Xam material əvvəlcə suda isladılır ki, yumşaq olsun. Daha sonra ehtiyatla çanağın üzərinə yapışdırılır. Bunu isladırsan, gələ bir gün qalıb istana yaxşı yumşaq ola, ondan sonra başlayacaq bunu tarın üzrünə çəksən. Orada da məsələn bir hazır hansı bir tar, məsələn bu tarı zəhmət olmasa, bir dənə çəkin. Qabağa görə. Bu tar üz çəkilib buna. Görürsünüz, bunu məsələn istədirsən üzü, bu fasonda çəksən buna. Onda çəkmək forması beləncək olur. Məsələn, bu tar qalır yerdə. Onu üzün buradan kireyləyəndən sonra İstanmış vəziyyətdə bu tarın pərdəsini gətirirsən, bax bu istanmış hesab elə ki, bu istanmış vəziyyətdədir. Onun ölçüsü var, diametri gəlib, düz gələr, həm də boşluğu olmuyor bunda, pərdədə boşluğu olmuyor. Ha, onu başlayırsan, bunun üstünə bir çəksən yavaş-yavaş hiss etsən, quruya-quruya tədricən, sonra bunun üstünə qoysan yaş kağızı. O da onun üçündür ki, bunun üstü hələ qurumasın, əsas onun qıraqları qurusun deyə, qıraqlar quruyandan sonra bunun üstü də öz kağızı yavaş-yavaş quruyur. Quruyandan sonra kağıza qoparsın üstündən. Belə bir kağız olar, adı bir qazet parası məsəlçin. Quruyandan sonra başlayacaq buna simlərini çəksin. Fərahim Abdullayev Lənkəran şəhərində tar hazırlayan yeganə sənətkardır. Deyir ki, nədənsə gənclərin bu sənəti öyrənməyə marağı yoxdur. Ay usta, yəqin ki, sonra tara biz sim necə taxılır, onu tamaşaçılarımıza təqdim edəcəyi, göstərəcəyi. Sonra da həm də mən ona baxmalıyam da, görürüm şagirdə, mən sabahlar gələ tarı hazırlayıram, dünyanın işini bilmək olmaz. Amma mənə danışın siz, gənclərə necə, marağa varmı musiqi alətlərinin hazırlanmasına? Gəlib deyirlərmi ki, ay usta, bizə də bu tarın hazırlanma qaydasını öyrət. Çünki unudulmaqda olan sənətlərdən biridir bəlkə də. Belədir, düz deyirsiniz. Amma bizim indiki cavanlar biraz belə bu sənətə nəsə meyil eləmir. Bu sənət özü çox gözəl sənətdir. Çox belə incə bir sənət. İncə sənət həqiqətən incə deyiblər, doğrusu da bir incə sənətdir. Bu özü də belə bir sənətdir ki, bunu işləyə adamda həvəs gəlir, ruh gəlir adama ki, qoyub belə, şəxsən mən özüm belə sevindim bunu işləyəndə. Amma işdən ki, bir balaca soyudum, ki, mənə ləzzət eləmir. Bir neçə sim taxılıb, amma axırıncı sim qalıb və bunu da tamaşaçılara göstərəcəyik ki, sim
necə tara belə deyək köklənir, salınır. Amma işimizi görə-görə gör neçə ildir bu işdəsiz və yəqin ki başınıza maraqlı bir hadisə gəlir. Onu həm bizə, həm tamaşaçılara nəql edin. İş belədir ki, adam var klientdir, gəlir məsəl üçün, ay usta, bunu xahiş edirəm bir 3 günə, ya 2 günə, 5 günə düzəlt bunu mənim üçün. Və gəlib təcili aparmalıyam da mən bunu. Hı-hı. Məsəl üçün, şəxsən bu tar var orada. Bu tar? Bəli. O tar düz 2 ildir buradadır. 2-ci ildir qalıb burada. Öz sahibin gözləyir. Öz sahibin gözləyir. Sahibi də görəndə mənə usta gələcəm, narahat olma qətiyyən. Mən də qalmışam, gözləyirəm. Nə var, pul verəcək mənə, bir bazı alacağım var deyə gəlmək. Hə, inşallah ki, bu il gəlib götürər. İnşallah görəkdir. Sizin bəlkə ayağınız yüngül oldu. İnşallah gəlib götürər. Sim birinci oradan takılmalı. Bəli. Bu aşağı takılanda ağ simdir bu, birinci simdir. Son qalıb burada köklənmə prosesi. Köklənmə prosesi. Aha. Bəli. Siz də bunu mahir belə deyə də bacaranısınız. Ona görə də indi əyləşirsiniz siz, mən də baxıram sizə tar necə köklənməlidir. Buyurun. Tarın köklənməsi də asan məsələ deyil. Gərək ustanın musiqi duyumu olsun ki, aləti kökləməyə bacarsın. Tarın köklənməsində musiqi duyumu normaldır. Yəni, musiqidən də anlayışın olmalıdır. Baxma, indi mən özüm bunu ifa eləyə də bilməsəm, yəni bizim hesab elə nəslimiz musiqi ailəsidir. Biz musiqi ailəsində böyülən insanıq. Odur ki, bizim musiqidən bir parazazat olsa bir musiqi duyumu var bizdə. Usta, biz veriliş ərzində tar musiqi aləti necə hazır olur, necə ərsiyə gəlir bu barədə həm siz məni, həm də tamaşaçıları məlumatlandırdınız və hissə-hissə çəkib tamaşaçılara təqdim etdi ki, tar musiqi aləti bəlkə də ən çətin hazırlanan musiqi alətlərindən biridir və bir neçə ay müddətinə hazır olur və ustanın da emalatxanasında, kiçik emalatxanasında tar musiqi alətinin müxtəlif hissələri var və bu işlə məşğul olduğuna görə və bizi üçün çətinlik yaratmadı. Təşəkkür edirik sizə. Çox sağ ol. Uğurlar arzulayırıq. Çox sağ ol. Mənim işim necə idi? Yəni, kömək eləyə bildim sizə. Çox gözəl, öyrəndim. Azca da olsa, mənə çox kömək elədim. Bəli, təşəkkür edirik sizə. Uğurlar arzulayırıq. Belə əziz tamaşaçılar, əməkdar verilişinin növbəti buraxılışlarında görüşmək ümidi ilə sağ olun, salamat qalın. Dünənə səyahət və bugünə münasibətlə gələcəyə baxış kontekstini görəcəksiniz.